Bəli. Şəxsi parking yerləri ilə bağlı sırada sujetimiz olacaq. Ən çox haqqında danışdığımız 5 ildə bəlkə də bundan çox danışdığımız mövzu olmayıb. Desəm yanılmaram. Bəzi insanlar, şəxslər, səlahiyyətli şəxslər deyim, yəni səlahiyyətli dediyim hansısa bir vəzifədə çalışan, bir qurumda işləyən, o ərazidə əgər iş yeri varsa, gəlir ora iki dəmir qoyur, bir zəncir bağlayır, deyir ki, burada mənəm Bağdatda da kör xəlifə. Bəli, bura, bura mənim ərazimdir. Nə orada taksi saxlaya bilir ki, bir sərnişin ensin, düşsün ya da bir sərnişini gözləsin. Ya da piyadaların yolunu bağlayırlar bəzən. Gəlsin, saxlasın, icazə vermirlər ki, bura müdirin yeridir. Bizim əməkdaşları, filan qurumun əməkdaşları saxlayacaq. Baxmayaraq ki, bununla mübarizə aparılır. Əlbəttə ki, yəqin ki, göz yumanlar da var ki, şəhərin ortasında belə qanunsuz parking yerləri var. Bizim var mı? Ümumiyyətlə gedib elə yerləri tapıb, üzə çıxarıb araşdırıb, baxaq. Şəhərin müxtəlif ərazilərində bankların, klinikaların və digər obyektlərin qarşısında bu cür qanunsuz parkinglər yaradılır və burada yalnız bu obyektlərə çalışan şəxslər öz avtomobillərini saxlaya bilərlər. Digər bir sürücü gəlib burada avtomobil saxlamaq istəyəndə isə sənə olmaz, bura bizimdir deyirlər. Hansı ki, buranın onların olduğunu göstərən hər hansı bir sənəd, sübut yoxdur. Qırğın eləyirlər adamdan da, vuruş, az qalır vuruşsunlar bizi. Soruşursunuz ki, niyə olmaz? Axı, bura sənin deyil. Deyir ki, bizim müdür var. Müdür deyib ki, bura bizimdir, hə? Ha. Bayındır çəkib saxlamış, hə? Bura baxan da qaçdı, getdi, gizləndi. Məndən interviyu götürür sona görə. Taksit də, gəlirəm saxlayayım, klientin dalıcan gəlmişəm, duyanmışam, gözləyirəm, deyir ki, burada saxlama. Orada saxlama, burada saxlama. Mən neyim? Bizim qüvvədə olan qanunvericiliyimiz, yol hərəkəti haqqında qanun, avtomobil yolları haqqında qanun, ümumiyyətlə tikinti, şəhər salma qaydaları, normaları, şəhər küçələrinin, prospektlərin, onların səkilərinin, hərəkət hissəsinin kimin üçünsə ayrılmasını qadağan edir. Hər kəs oradan ümumi qaydada istifadə edə bilər. Bəs bu formada parking quraşdırmaq qadağandırsa, bunu edənlər kimdən icazə alır? Bu sualı qanunsuz parking düzəldən obyekt sahiblərinə və nümayəndələrinə ünvanladıq. Amma konkret bir cavab ala bilmədik. Qanunsuz parkinglərlə bağlı çəkirik də. Yəni ki, bunu ora qoymaq olar. Qanunsuz olmasa kameranı söndürün, söhbət eləyək. Bizim işimiz kameranandır axı. Qanunda 200-lə məhdud. O icazəni isə kim verir ki? Bizim iş... Göstərim də vəsiqəmi. Bu mənim vəsiqəm. Bu mənim iş yerim. Mənim icazəm olmadan siz apara bilərsiniz, çəkilik. Sizin icazəniz olmadan ora qoya bilərsiniz. Mən sizə sual verdim də, cavab verin də mənə. Siz də mənim sualımı cavablandırın da. Onun qarşısın zəncirəmi sizdə, avtomobil saxlamaq olmaz. O icazəni kimdən almışsınız? Rəhbərlikdən. Hansı rəhbərlikdən? Rəhbərlikdən almışam. Rəhbəri kimdir? Yanındakı yazı. Yuxarı kimdir? Deyirəm də gəlmə. Yox, sizin rəhbəriniz kimdən icazə alıb, onu soruşuram. Deyirəm, bura yaxınlaşdı. Çağıra bilərsiniz rəhbərliyi. Buradır, bizim rəhbərliyi deyil, o buranın rəhbərliyidir. Onun qarşısını bağlamışsınız, hə? İcazəni kimdən almışsınız? İntervyu vermirəyə qardaş. Orada hansısa bir məhdudiyyət tətbiq oluna bilməz. Hətta yol hərəkəti haqqında qanunun 53-cü maddəsində yazılır ki, xüsusi ayrılmış parklanma yerlərində ayrı-ayrı park yerlərinin rezervasiya edilməsi də qadağandır. Yəni rezervasiya edilmək o demək, bura mənimdir, bura filan kəsindir. Bax, bu birbaşa qadağandır. Yolun bu belə elementləri heç kimə icarəyə, istifadəyə verilə bilməz. Ümumi istifadə üçün açıq olmalıdır, heç kimin ola bilməz. Avtomobil yollarının bu formada zəbt olunmasının qanunsuz olduğunu Bakı Nəqliyyat Agentliyindən də təsdiqləyirlər. Çünki bunu etməklə onlar digər nəqliyyat vasitələrinin hərəkətindən ciddi maneə yaradırlar. Lakin təəssüf ki, şəhərin müxtəlif yerlərində kifayət qədər belə xoşa gəlməz hallar mövcuddur. Qanunsuz parkinqin təşkilinə görə inzibati məsuliyyət də nəzərdə tutulub. Əgər hər hansı bir fiziki şəxs səkini, nə bilim, yolun hərəkət hissəsini bu qaydada zəbt eləyərsə, 80 manatdan 100 manata qədər cərimə oluna bilər. Bunu sahibkar eləyərsə, 400-500 manat cərimə oluna bilər. Bunu hansısa şirkət təşkilat eləyərsə, 3000 manatdan 4000 manata qədər cərimə oluna bilər. Amma görünən odur ki, nə qanunu, nə də cərimələr belə parking yaradanları qorxutmur, çəkindirmir. Kimin ürəyi haranı istəyirsə, oranı da bağlayır. Bunu da açıq-aşkar hər kəsin gözü qarşısında edir.